Qarabağın elektrik enerjisinin təchizatı üçün işlər davam etdirilir. İlk növbədə Füzulinin Şürbəli yarımstansiyası tam olaraq yenidən qurulur. Buradan Şuşaya çəkilən 110 kilovoltluq xətt istismara verilir. Bunu real açıqlamasında Azərenerji Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Teymur Abdullayev deyib. Ora Beyləqandan 55-51 kilometr üstü məsafədə yeni xətt gətirilib, yarım stansiya genişləndirilib və o çox önəm daşıyır. O mənada ki, işğaldan azad olunan ərazilərin böyük hissəsinə elektrik üçün olaraq oradan veriləcək. Və burada gördüyünüz kimi artıq biz Füzulidəyik. Füzulidə şəhərinin özündə yeni 110 kilovoltluq yarım stansiya tikilir. Bura məhz Kürbəlidən 110 kilovoltluq yeni xətt çəkiləcək. Sizin arxanızda gördüyünüz xətt isə Kürbəlidən 75 kilometr məsafədə Füzulidən Şuşaya yeni xətt çəkilib. Daha doğrusu xətt çəkilib, qutarıb, başa çatıb. Mən sizə məlumat vermək istəyirəm ki, artıq o xətt istismara verilib. Şuşaya elektrik bir neçə gün bundan əvvəl Şuşaya 110 kilovoltluq elektrik enerjisi verilib və həmən xətt Şuşadakı mövcud yarım stansiyaya qoşulub və Şuşa yarım stansiyasında, yeni Şuşada yarım stansiya tikilir ki, həmən yarım stansiyada işlər gələn ay başa çatacaq və xətt ora montaj ediləcək. Bundan əlavə Kəlbəcərdə yeni 110 kilovoltluq yarım stansiya tikilir. Kəlbəcərdən əlavə deyək ki, Suqovşanda bildiyiniz kimi Suqovşan 1 və Suqovşan 2 su elektrik stansiyaları, ikisi su elektrik stansiyaları yenidən qurulur. Bundan əlavə Güləbirt bildiyiniz kimi artıq istismara verildi və digər rayonlarda, o cümlədən Qubatlı, Zəngilan, Cəbrayıl rayonlarında da yeni 110 kilovoltluq yarım stansiyaların tikintisinə ən qısa vaxtda başlanılacaq və bütün bu işlər özünüz gördüyünüz kimi havanın və yaxud da ki, deyək, təminatın necə olmasına asılı olmayaraq ən bütün hallarda ən yüksək səviyyədə həyata keçirilir.